Salam əziz dostlar. Bu gün sizlərə növbəti mətnimiz, tapşırığımızın daha doğrusu, artıq burada mətn yoxdur. İzahını verəcəyəm. Deməli, ə, qaydamız olacaq. Xəbər şəkli səhifə 117-nin izahını və 117 və 118-in izahını verəcəyəm. Bu gün xəbər şəkli haqqında öyrəndik. Bundan öncəki videomda mən sizə dedim, feilin şəkilləri vardır. Xəbər şəkli, əmr şəkli, arzu şəkli, vacib şəkli, lazım və şərt şəkilləri. Bu gün sizinlə yalnız və yalnız xəbər şəklini öyrənəcəyik. Xəbər şəkli əvvəlcədən qeyd etdiyim kimi zamanları bildirir. Bəli, zamanları bildirir. Gəlin baxaq görək bizim qaydamızda nədir? Əslində çox balaca qayda var. Demək uşaqlar, baxın burada deyək ikinci şəxsdə olan feillər keçmiş zaman şəkilçisi m-h artırıldıqda son samit işəyə düşə bilər. Yəni bu qədər qayda verib və bu qədər bəsit ola bilməz qaydamız. Onun üçün gəlin biz birinci ə, deməli izahımızı verək sizə ki görək bu ə, xəbər şəkli nədir ümumiyyətlə. Sonra tapşırıqlara keçdikcə hər birini öyrənəcək. Demək uşaqlar, bu gün sizin nəyi hazır şəkildə öyrənirdik? Xəbər şəkli. Mən sizə dedim ki xəbər şəkli nəyi bildirir? Zamanı bildirir. Baxın, zamanlar qruplara bölünür və 3 zamana bölünür. 1. Bir, gəl birinci yazım. İndiki zaman. 2. Keçmiş zaman. Gəl belə yazmayaq da. Bax, keçmiş, gəl birinci keçmişdə olan olsun. Sonra indi baş verən olsun. Bir də gələcəyidə baş verən olsun. Aydındırmı? Deməli, neçə zamanımız oldu? Yəni neçə xəbər? Keçmiş, indiki və gələcək zamanlar oldu. Demə uşaqlar. Bax məsələn, yazıram ki, birinci yazmışam. Bir də yazıram. Yazıram. Bir də yazacağam, yazacağam. 3 də nə zaman verdim. Yəni bunlar hər biri zamandır. İndi sizcə artıq özünüz tapa bildiniz ki, yazmışam. Keçmişdə baş verir, görsən nə vaxtsa yazmışam yazıram. Bax indi bu dəqiqə yazıram. Bax indiki zamandır. Bu dəqiqə göygələmən yazıram. Olur indiki zaman. Birdə var ki, yazacağam. Yəni sabah yazacağam və ya xodda e, bu video qutarandan sonra yazacağam. Yəni ən son nö, nö, gələcək zamanda baş verir də, sodu. Aydındımı? Artıq burdan öyrəndik. Bax yaz sözün köküdür hər birində müşəkilçisi var, ir şəkilçisi var, acaq şəkilçisi var. Zaten bilirsiniz ki, am şəxs sonluğudur. Bax bunu qarışdırmayın heç uşaqlar. Burdakı amlar nədir? Şəxs sonluğudur. Yəni şəxs bilirsiniz də nədir? Azərbaycan dilində neçə şəxs var? Mən, sən, o, biz, siz, onlar. Sondakılar şəxsdir. Bax indi Deməli, keçmiş zamanın şəkilçisi -dılmış, gələ indiki zamanın şəkilçisi oldu ır, gələcək zamanın şəkilçisi oldu acaq. Amma bu qədər bitmir təbii ki. Mən indi bunların hər birini sizə izah verəcəyəm. İndiki zaman. İndiki zaman. Uşaqlar, indiki zamanın şəkilçisi ır üzərində dördcür yazılan yır üzerində dörd cür yazılan. Təbii ki, şəkilçi olaraq ırdır. Bilirsiniz ki, bitişdirici samitlər var da bizdə n, y, c. İndi məsələn y əlavə olunub yır olub. Bu öz yerində. Yəni ır, yır dörd cür yazılan. Məsələn deyirəm ki, danı, şıram. Tanış, danışır, danışıram. Fikir verdiniz? Hansı oldu? İndiki zaman şəkilçi ır. Və mən bayaqları dedim ki, şəxslərimiz var bizim mən, sən, o, biz, siz, bir də onlar. Məsələn, sizə deyirlər ki, e, oxumaq felini, felimiz oxumaqdır. Bizə veriblər oxumaq felini. Deyirlər şəxslərə görə dəyiş, özə indiki zamanda. Siz deyirsiz. Oxumaq felini indiki zamanın şəkilçisi ır olduğuna görə artırıram şəxslərə görə. Azərbaycan dilində şəxslərimiz mən, sən, o, biz, siz, onlardır. Gəl indi dəyişək. Təbii ki, mən maq atıram gedir. Çünki normalda fel maq ilə verir. Biz maq atmalıyıq. Yəni maq olmaz heç vaxt. İndi maksız yazıram. Mən oxuyuram. Oxu sözün köküdür, düzdür? İndiki zaman şəkilçisi ır gör deyildi. Dedim bax oxu uram olmaz ki, oxuyuram onlarda. Çünki mən bayaqlar sizə dedim, fikir verin. Oxu sözün kökü yur grammatik, am grammatik. Yəni yır, yur, yəni eyni bir şəkildə şey. sudur ki, ır yırla bağlıdır. İndiki zamandır. Siz deyirsiniz, indiki zaman şəkilçi ır deyil, bəs bu y nə oldu? Bayaqlar sizə qeyd etdim axı, y bitişdirilə samit. Mən oxuyuram. Sonra sən oxuyursan. O oxuyur. Biz oxuyuruq. Siz oxuyur sunus onlar oxuyur və yaxud da onlar oxuyurlar eyni bir şeydir onlar oxuyur onlar oxuyurlar bax bu oldu bizim indiki zamanımız indiki zamanımız nədir ırdı yurdu bir də uşaqlar qeyd edin ki həmişə zaman şəkilçiləri qrammatik olur onlara leksik demin sonra gəldi uşaqlar keçmiş zaman keçmiş zaman yer olmadı. Aha, bir dəqiqə burdan qaldaq başlayacağam bunu. Keçmiş zaman. Uşaqlar, keçmiş zaman iki yerə bölünür. Ümumiyyətlə indiki zaman o heç indi bu dəqiqə baş verir, yazdım, ürür. Keçmiş zaman iki yerə bölündü. 1, nəqli keçmiş zaman, 1-də şihudi keçmiş zaman. Bax bulara fikir verin. Bir nəqli, bir də şuhi. Nəqli keçmiş zamanın şəkilçisi mışdı, şuhi keçmiş zamanın şəkilçisi d'dir. Bir də nəqli keçmiş zamanda bəzən ıb şəkilçisindən istifadə edərək əsas şəkilçisi düzdür, mışdı. Amma şuhudun şəkilçisi d'dir. Bax məsələn, yazıram ki, bayaqlar nə edə də uşaqlar istəsin, yazmışam, düzdür? Bayaqlara bax. Bunları istəsən yazmışam. Bax, gördüz, bayaq yazmışam nəqlidir. Amma bir də var, ya, deyirəm ki, dünən sizə ə, məsələn video paylaşdım. Onda yazdım. Fikir verdiniz? İndi sözün kökü ikisində də yazdı, yazdım. mış, də amdakı təbii ki, şəxs sonluğu. Bax fikir verin, yazdı m burada şəxs sonluğu oldu. Çünki mən Əvvəl nədir? Şəxs halında mən yazdım. Düzdür? Yaz sözün kökü, d şüdu keçmiş zaman m da şəxs sonluğu. Burda da a me də şəxs sonluğu. Aydındı mə? Deməli, nəqli keçmiş zamanın şəkilçisi ouldu, mış. Şüdu keçmiş zamanın şəkilçisi oldu d. Bu qədər, bəsdir. İndi siz hələ ki o, d başqa şəkilçidə olur. İdi imiş istəyəcək, amma onu beyninizdən qaçırdırmayın axı. Çünki hələ e, siz onu keçməmisiniz. O 7-ci sinifin dərslisidir. Əsas odur ki, biz bu qaydanı bildik ki, nəqli keçmiş zamanmış, şurdu keçmiş zamandır. Uşaqlar, indi gəlin yenə Azərbaycan dilində olan şəxslərə uyğun dəyişək. Mən, sən, o, biz, siz, bir də onlar. Yenə oxumaq felini götürək. Oxumaq yaxşı şeydir. Nəqlidə dəyişək, sonra şüurda dəyişək. Nəqlidə dəyişirəm. Deməli, oxumuşam. Üçüncü nəqli keçmiş zaman şəklində üçün m-dir. Oxumuşam. Mən oxumuşam. Sən oxumuşsan. O oxumuşdur. Biz oxumuşuq. Siz oxumusuz oxumusunuz onlar oxumuşdular bax fikir verin uşaqlar deyəcəksiniz ki bəzi şeylər onda xə məsəl oxumuşam sizə uyğun gəldi amma sən oxumuşsan yazmadım oxumusan yazdım yatam çıxarmayın ikinci şəxsdə ş düşür s olur də elə bir ki yəni ş düşür oxumusan o oxumuşdur biz oxumuşuq siz oxumusunuz onlar oxumuşdular gördüz ikinci şəxsdə fərq eləmədi, gördünüz? Həm təkində, həm də cəmində ş düşdü. Hamsında ş va idi, fikir verdi, ses. Bir də nə ikinci şəxslərdə ş olmadı, su so oldu. Niyə? Çünki ikinci şəxsin qaydamız budur ki, düşməli idi. Sonra uşaqlar. Şudü keçmiş zamana keçirik. Şuhudü keçmiş zaman. Bildiyimiz kimi şudü keçmiş zamanın qaydası d idi. Yəni şəkilçisi d idi. Dəyişdi yenə mən, sən, o, biz siz onlar F-ə götürdüm yenə oxumaq felini. Oxumaqdan əl çəkmirik. Oxudum. Mən oxudum. Sən oxudun. O oxudu. Biz oxuduq. Siz oxudunuz. Onlar oxudu və yaxud da onlar oxudular. Bax bu da oldu bizim. Bugünkü şübhəyə keçmək zamanımız. Sonra gəldi uşaqlar, növbəti zamanımız hansı idi? Deməli, biz təkrarlayırıq, indiki zaman şəkilçi olur, yır. 4 cür yazılan unutmayın da. 4 cür yazılan bilirsiniz nədir? Tərkibində qapalı sait var. Qapalı saitlər olanda, qapalı saitlər olanda 4 cür yazılır. Amma açıq sait olanda 2 cür yazılır. Bax Məsələn, yazacam indi bundan sonraki şəkiltim olacaq, açaq. Hansı sait var? Qapalı, açıq. Qapalılar onsa də u, i, u, ü. Deməli burada açıq var. Deməli iki cür yazıram. Amma yazıram ki, bayaq yazdım, məsələn, d şudu keçmiş zaman. Burada hansı sait var? ı qapalıdır. Deməli 4 cür yazılır. Aha. <laughs> Deməli biz harda idik? Gələcək zamanda. Gələcək zaman bildiyimiz kimi gələcəyi bildirir. Gələcək zamanda uşaqlar iki qrupa bölünür. Qətli gələcək zaman, bir də əyə irəgətə gələcək zaman. Bu əslində maraqlıdır. Qeyd edirik ki, gətə gələcək zamanın şəkilçisi acaq, yacaq Təbii ki, acaq kicür yazılacaq kicür yazılır. Y da bilirsiniz nədir? Bitişdirici samitdir. E, Qeyriqətli gəldiyi zaman şəkilçisi isə ar, yar. Bu da kicür yazılır. Yenə ardı şəkilçisik, e, bitişdirici samit kimi, yəni y əlavə olunur, yar olunur. İndi deyəcəsiniz, necə yaddımda saxlayım bunu görəsən? Əslində uşaqlar üçün çox da çətin bir şey yoxdur burada. Bax, məsələn, yazıram ki, oxuyacağam. Birdə yazıram. Ox yaram. Baxın, oxuyacağam. Qəti şəkildə bildirir ki, mən oxuyacağam, universitetə qəbul olacağam. Amma bir də var ki, deyirəm. Deyirəm ki, bu gün oxumuram, sabah oxuyaram. Bu gün PUBG oynayım. Oxuyaram. Gördüz, qeyri-qəti bildirir. Əslində indi bu gün bax bu video baxanlar bəlkə də çoxsu PUBG oynayır. Yəni oxuyacağam demir, oxuyaram deyir. Sabah tezən durub baxıram, oxuyaram. Aydındıma? İndi gəlin yenə, deməli baxın, fikir verin. Oxu yacaq qətiliq zaman am dedik bilirsiniz ki şəxsəolluğudur oxu yar şə e, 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 deməli gələcə zaman am dedik şəxsəolluğu bax acaq yacaq qətiliyi bildirdi ar yar qeri qət bildirdi indi uşaqlar gəlin şəxslərə görə dəyişəyin şəxslərimiz hansı slaytda dediyimiz kimi biz mən sən o biz siz bir də onlar mən Gənc zaman, qəti gələcək zaman deyirəm. Oxuyacağam. Sən oxuyacaqsan, artıq yaza bilmərəm uşaq, əlim yorulub. O oxuya. Ə, yox, bir dəqiqə. Hə? Bax, mən oxuyacağam. Sən oxuyacaqsan. O oxuyazaq. Biz oxuyacağıq. Səs oxuyacaqsınız. Siz onlar oxuyacaq və ox onlar oxuyacaqlar. Uşaqlar, burada da bir qaydamız meydana çıxır əslində. Yəni də bax deyirsiz ki, uşaqlar, niyə burada ğ yazdız? Axı şəkilçi oxuyacaqdı, qdı, q burada q yazdız. Çünki q-dan sonra sait gələndə nə olurdu uşaqlar? Q-dan sonra sait gələndə q niyə çevrilirdi? ğ-ya çevülürdü. Görmürsüz burada ğ q-dan sonra gəlib am, a-nla başladığı şəkildə saitdir, deməli ğ oldu. Amma burada heç nə gəlməyib. Elə q kim olacaq? Məsələn burada q-dan sonra gəlib sımız, s samitdir. Yenə q kim olub? Qalıb də yerində. Yazanda belə yazmırıq. Bu da ocaq, qeyri-qəti gələcək zaman. Ey, qəti gələcək zaman. Belə uşaqlar, indi baxaq tapşırıqlarımıza bir-bir öyrənək. Bağ deyir ki, oxumaq felini mış şəkilçilərtməklə şəxsə və kəmiyətə görə dəyişin. Bayaq dəyişdiyiq artıq bunu, yəni bu getdi. Nöqtələrin yerinə uyğun gələn şəkilçilərə e, istifadə etməklə yazın. Siz bizə xoş, bax, e, nəyinizsə, gəlmisiniz də, düzdür? Bax, gəlmisiniz. Səfa gətirmisiniz. Gətirmisiniz. Çünki uşaqlar, bayaqlar sizə qeyd etdim. Dədim ki, İkinci şəxsdə olan feillər zaman şəkilçisi mış artıranda ş düşür. Bax, əslində belə olmaya idi. Siz bizə xoş gəlmişsiniz. Amma gəlmişsiniz olur, çünki düşür. Sonra, eee, müzakirə sabah davam etdiriləcək. Yəni bu formada etdiriləcək. Bu da oldu belə. Getmək felinə ıb acaq şəkilçi artırmaqla şəxsə və kəmiyyətə görə dəyişin. Uşaqlar, biz bayaqları dedik ki, bayaqları istə nə dedim? Dedim ki, keçmiş zamanda ıb, gələcək zamanda acaq şəkilçi qəbul etmiş feillər 3-cü şəxsə aid olduqda d ilə işlənir. 3-cü şəxsdə onda aha d ilə olur. Məsələn deyir ki, va məsələn yazıram burada. 3. Bax. Deyir ki, keçmiş zamanda, keçmiş zamanda ıb şəkilçisi. Biz bilirik ki, keçmiş zamanın şəkilçisi bir miş idi. Əsas şəkilçimişdi. Amma ıb şəkilçisi də işlənir. ıb e, gələcək zamanda açaq olanda 3-cü e, şəxsin təkin aidonuda dur olur. Yəni 3-cü şəxsin tək hansı uşaqlar? Mən 1-ci şəxsdir, sən 2-ci şəxsdir, o da 3-cü şəxsdir. Deməli o. İndi məsələn o 3-cü şəxsə e, ıb qoyuram da oxuyub o, hu, və da o, oxuyub və ya hələ o oxuyubdur. Aydındı mə? Yəni, ə, bax, şəxslər azlıdı: mən, sən, o, biz, siz, bir də onlar. Bax. Yəni təbii ki, mən oxuyubam demək olmur axı. Yəni mən oxumuşam. Sən oxumusan. O oxuyub. Fikir verdiniz? O oxumuşdur da deyə bilərik, o oxuyub da deyə bilərik. Aydındı mı? Yəni O oxumuşdur və yaxud da o oxuyub və yaxud da o oxuyubdur. Oxuyubdur amma olur çünki qaydamızda dedik ki, üçüncü şəxsin təkində d r artırılır. Bax fikir verdiniz qaydamızda dedik ki, deməli üçüncü şəxsin tək deməli keçmiş zamanda ıb, gələcək zamanda acaq şəkilçisi üçüncü şəxində gələ d r artırılır. İndi gəlin gələcək zamana baxaq. Yəni artıq bildik də ıb Pa, məsələn indi gələcək zamanı dəyişirik. Mən oxuyacağam, sən oxuyacaqsan, o oxuyacaq və ya o oxuyacaqdır. Aytdınmı? Çünki biz bu qaydadan istifadə edirik ki, deməli, ə, gələcək zamanda acaq şəkilçi deməli felin üçüncü şəxsinin aid onLoad zamanda dır şəkilçisi ilə işlənir. Təbii ki, bu yazanda oxuyacaq deyə bilərəm, oxuyacaqdır deyə bilərəm, fərq eləmir. Amma oxuyacaqdır daha düzgün götürülür. Əməli bunu da sildik burdan. Növbəti suala baxaq indi. Getmək felinə ıb, acaq şəkilçisi artırmaqla şəxsə və kəmiyətə görə dəyişin. Bax, burada artıq sizə bayaqçı qaydamızı deyir. Axı biz yenə bax bu qayda mütləq-mütləq baxın. Zamanı öyrəndiniz deməyin ki, bitdi. Keçmiş zamanda ıb, gələcək zamanda acaq şəkilçisi qəbul etmiş feillər 3-cü şəxsin təkə aid olanda dır şəkilçisi ilə işlənir. aha ə, mən demə şəxsə rəqəmlə deyəcirəm mən gedəcəyəm sən gedəcəksən o gedəcəkdir çünki artıq biz dedik üçüncü şəxsin təkində o olur biz gedəcəyik siz gedəcəksiniz onlar gedəcəklər və yaxud bunlar gedəcəklər ibadət artırırıq indi mən gedibəm sən gedibsən o gedibdir biz gedib biz. Görsən biraz düzgün alınmadı. Ha, yəni. Dəqiq. Aha. Şura baxın indi. Bax, getmək felini gələcək zamana görə dəyişdik. İndi indi ir er, uyğun dəyişirik də, düzdür? Bax, yazıram burada, yəni boş yer tapaq. Aha. Bax, Mən, sən, o, biz siz bir də onlar. İndi mən e, getmək felidir də, düzdür? Mən e, gedibəm, ip artırmalıyıq. Mən gedibəm demək olur. Biz demişdik, nəqli keçmiş zamanı şəkilçisi hansıdır? mışdı. Bir də əvəz eləyə bilər ıp. İndi mən gedibəm demək olmur. Nə olur? Mən getmişəm. İndi sən getmisən də deyə bilirsən, düzdür? Və ya hətta sən gedibsən. Gedibsən demək olur da, sən gedibsən. O biz demişdik gedib özü üçüncü şəxsin təkində dedik d artırıraraq. Biz gedibik demək olmur. Biz getmişik. Getmişik olur. Biz gedibik demək olmur, amma siz get ə, deməli siz gedibsiniz. Demək olur da gedibsiniz, onlar gediblər. Vaxt uşala fikir verim burada. Nəqli keçmiş zaman şəkilçisi miş idi. Mən getmişəm, sən getmisən, o getmişdir, biz getmişik, siz getmişsiniz, onlar getmişlər. Amma ıp şəkilçisi də ola bilər. Amma nə zaman olmur? 1-ci şəxsdə olmur. Qeyd edin özünüzdəki. 1-ci şəxsin təkində və cəmində ıp olmur. Çünki mən gedibəm demək olmur, mən getmişəm demək olur. Sən gedibsən demək olur o gedibdir demək olur. Amma biz geddi bit demirik. Biz getmişik deyirik. Siz get gedibsiniz deyə bilirik, onlar gediblər deyə bilirik. Deməli uşaqlar, birinci şəxsin təkində və birinci şəxsin cəmində ı bəlmür. Qalanlarında olur. Bu formada dəyişdik, getdi. Növbəti sualımıza baxaq. Xeymə əslindəsən indiki və gələcək zaman feillərinin inkar formasının yaranması səfi <coughs> qaydasını izah edim daha dözün ha hə, bizə doğru səf verib. Demə uşaqlar, e, biz bilirik ki, inkar şəkilçisi hansıdır? Ma. Əgər bilməyənlər varsa, ma-mə. Qeyd etsin ösün də. Niyə? İnkar bilirsiniz nədir? Məsələn, deyirəm ki, e, sabah dərsə gələcəm. Bu təsdiq edir. Amma bir də var ki, deyir ki, sən xəstəyəm, sabah dərsə gəlməyəcəm. Artıq inkar eləyir. Fikir verdiniz uşaqlar? İndi bizə deyir ki, e, indiki gələcək zaman feillərinin inkar forması qaydasını izah edin. Biz bilirik ki indiki zamanın şəkilçisi ır yırdı. Gəlin birinci indiki zamanı qeyd edək. Uşaqlar, inkar şəkilçisi ma madır. Düzdürmü? Amma, amma. Eee, indiki zamanda a düşür, m olur. Bax. Niyə? Mə indi deyəsiz bunu nə danışdım? Mə yazıram. Mən sən o biz siz onlar Bax yazıram ki mən gedirəm. Düzdür? Sən gedirsən. Yəni indiki zamanda da, o gedir, biz gedirik, siz gedirsiniz, onlar gedir. İndi bunu gəlin eləyək, nə, deməli inkar. İndi inkar şəkilçisi deyirsiz ki, ma mədir. Mən demişəm ma mədir. İndi mən getməyirəm olur? Yox. Mən getmirəm olur. Sən getmirsən olur. O getmir olur. Biz getmirik olur. Siz getmirsiniz, onlar getmirlər. Yəni belə çıxır ki, mədə indiki zamanda m düşür. Belə sonra keçirik, e, deməli, gələcək zamanda. Amma gələcək zaman biraz qarışıq də əslində. Bax. Gələcək zamanımız. Burada artıq şəxslərə görə verir bu uşaqlar. Mən gəlin elə şəxslərə görə dəyişim. Deməli, Gələcək zamanda olur. Qeyri-qəti gələcək zamandan söhbət gedir təbii ki. Mən gedərəm. Mən e, inkişaf şəklində nə idi? E, deməli, maməydə, düzdür? İndi burada e, necə olur? Bax, mən gedərəm, mən getmərəm. Sən e, gedərsən, sən bax fikir verin. Görün necə qaydadır. Sən getmərsən yox, sən getməzsən deyirəm. İndi deyəcəm. Sonra o gedər, o getməz. Biz ə, gedərik, siz ə, biz gedərik, biz get, ə, getmərik. Düzdürmü? Siz gedərsiniz, onla, ə, siz getməzsiniz, inkarı olur. Yəni siz gedərsiniz, inkar edirəm siz getməzsiniz. Sonra onlar gedərlər, onlar getməzlər. Nə qayda çıxdı burada? Artıq yəyin ki birdir. Fikir verin uşaqlar. Deməli deyirsiz ki, qeyri-qət digəlcə zamanda, qeyri-qət digəlcə zamanda ikinci və üçüncü şəxslərdə, üçüncü şəxslərdə. Ə, deməli z əlavə olunur. Necə z əlavə olunur? Bax, məsələn, yazıram ki burada bir dəqiq gözlə, burada bir izah verim sizə. Mən yazıram ki, mən, sən, o, biz, bir siz, birdə onlar. Düzdür uşaqlar? İndi bax yazıram. Mən gedərəm. Yəni qeyri-qəti gələcək zamanda belə deyil. Sən gedərsən. O gedər. Biz gedərik. Siz gedərsiniz, onlar gedərlər. İndi bunu inkar eləməyə çalışıram. İndi bunu gəlin inkar eləyək biz. <coughs> Bax, mən getmərəm olur da, düzdür? Mən deməli yazış, yazanda da düzgün yazsın ata. Bunu silirəm indi. Mən inkar eləyirəm də getmərəm. Getmərəm yox, getmərəm tə olur. İndi ikinci, sən getmərsən. Sən getmərsən yox, sən getməzsən olur. Fikir verdi. Getməzsən. Sonra o gedər ə, o yox o e, belədir inkar nə olacaq o gedər o getmər yox o getməz Sonra biz indi biz ə, necə idi biz gedərikdi düzdür indi inkar nə olacaq biz getməzdik yoxsa biz getmərik biz getmərik Fikir verdiniz burada z olmadı Sonra siz İndi siz nəyidə? Siz gedərsiniz də, düzdür? İndi siz getmərsiniz olacaq, yoxsa siz getməsiniz. Siz getməsiniz. Sonra onlar indi onlar ə, form fe, feilin necədir bax. Onlar gedərlər. İndi bunu inkar edirəm. Onlar bax bu formatda olacaq sizcə get to olacaq üstdə bax getmərlər onlar yoxsa onlar getməzlər onlar təbii ki getməzlər yəni onlar getmərlər bax bu formada yazdım demək qaydamız belədir qeyri-qətli gələcək zamanın ikinci və üçüncü şəxsin birinci şəxsdə yox ikinci və üçüncü şəxsin təkində və cəmində təkində və cəmində inkar olaraq Yəni inkar olaraq ə, inkar şəkilçik qəbul etdikdə ə, deməli r düşür yerinə nə əlavə olunur z fikir verin bax z əlavə olundu z əlavə olundu amma birinci şəxsdə Ə e, deməli birinci şəxsin cəmində gördüz r oldu yenə z olmadı. Və yaxud da burada da getmərlərik də r oldu. Yəni birinci şəxsin təkində və cəmində başqa. Yəni ikinci şəxsin təkində və üçüncü şəxsin təkində, həmçinin ikinci şəxsin cəmində, bir də üçüncü şəxsin cəmində. Fikir verin 2 3. Tək və cəmində r düşür, r yox olur, yerinə z əlavə olunur. E... Belə. Bu qaydamız da getdi. Növbəti yenə yəni, kitabımızı açsaq. Demək uşaqlar deyir, altından xətt çəkmiş feili feili qrammatik qaydaya uyğun işlədək. Bilinməyir yaşın ə, sənin, nələr çəkmiş başın sənin. Uşaqlar artıq biz dedik ki, indiki zamanda ə, deməli ma mə yox, nə olur? Deməli ma mədəki a düşür. Yəni ma mədə a ə düşür, yalnız mı olur? Yəni yazılışda belə olmalıdır əslində. Bilinmir yaşın sənin. Yenə deyirəm, əslində bilin məyridi, bilin məyridi. Sadəcə biz deyirik ki, a e düşür, olur bilinmir. Bilinmir daha doğrusu da, yəni a e düşəcək və olacaq bilinmir yaşın sənin. Belə növbəti deyir ki, aparmaq felinə ar gələcək zaman şəkilçi artırıb, təsdiqdə və inkarda şəxsə və kəmayətə görə dəyişin. Addıq bayaq kimi, yəni qaydaya uyğun olaraq dəyişə bilərik. Gəlin dəyişək. Bach yazıram mən, sən, o, biz, siz, bir də onlar. Aparmaq feili. Ar şəkilçisi artırını deyir. Ar qeyriqəti gələcək zamanda özümüz biliriyik artıq. Bağaqlar sizə izah edim. Mən apararam. Düzdür? Mən apararam. Çünki feilim apardı, ar şəkil çartıdım amda şəxs əvəli. Sən apararsan. Digər siz uşaqlar burada 2 dənə ar var. Sözüm özü apardı axı. Burada ar sözün özündədir. Sonra o aparar. Biz apararıq. Siz apararsınız. Onlar apararlar. Bu oldu təsdiqdə. İndi gəlin inkarda deyək. Mən, sən, o, biz, siz, onlar. Bunun niyə verilib? Çünki inkar şəkilçisi ar, e, inkar şəkilçisi ma-mədir. Yəni mən apararam deyil rifeyim. Nə oldu indi? Mən aparmaram. Biz demişdik ki, inkar şəkilçisi ilə qeyri-qəti zamanda fərqli olur da axı. İkinci şəxsdə məsələn, sən aparmarsan olurdu, yoxsa sən aparmasan Axı biz demişdik, ikinci şəxsin təkində və cəmində r düşür z olur. Məsələn, üçüncü şəxs deyil, o aparmar yox, o aparmaz. Amma biz aparmazdıq yox, biz aparmarıq. Çünki qayda dedim ki, birinci şəxsin təkində və cəmində elə r kimi olur. Amma ikinci şəxsin təki cəmində, həm də üçüncü şəxsdə eyni şeydir, z olur. Bax, sən e, siz indi apararsınız deyildi təsdiqdə? İndi siz apar Marsınız olacaq, yoxsa aparmazsınız? Aparmazsınız. Məsələn, onlar aparmarlar, yox, onlar aparmazlar. Qeyd etdi, bayaqçı qaydamızdakı birinci şəxsin təkində və cəmində elə inkarda r olur, amma qalanlarında r-sıya çevrilir. Başqa bir qaydamız burada yoxdur gəlgünkü sizə hər birə aydın oldu çalışdığım qədər. Demə 6-nı izah elədik. Sonra baxırıq 7-ci sualımızdan. Bir dəqiqə. Demə uşaqlar, deyir ki, indiki zaman və gələcək zaman, indiki və gələcək zaman şəkilləri qəbul etmiş feilin sonuna a, e saitləri e i u ü saitləkimi tələffüz olunur. Yəni indiki zamanda bax məsələn yaşayır indiki zaman deyil, tələffüsü yaşəyir olur. Sonu a ilə bitir, amma i kimi tələffüz olunur. Məsələn yoxlayacaq, düzdür bax yazıram. Yoxlayacaq. Bax çüş məşəkilciyə aid ağam. Sözün kökü yoxla, yacaqdakı gələcək zaman şəkilçisi. Bax fikir verin. Burda nədən danışılır? Bax sonu feilimin özünün sonu deyirəm. Feilim hansıdır? Yoxladı. Feilim yoxlayacaq deyil. O zamana görə dəyişir. Feilim yoxladım. İndi son ilə bitib A ilə. Deyir ki, indiki və gələcək zamanda A, ə, bax fikrin indiki və gələcək zamanda A, ə, ı, i, u, ü olur. Yoxlayacaq olacaq. E yoxlayacaq. Yoxlayacaq yox. Düz yoxluyacaq olacaq. Məsələn, anlayar. Bax burada bir ə, bu sözü tələffüs eləyin anlayar. Sözün kökü anla, yarda gələcək zaman. Mən deyirəm ki, sonu a ilə bitən, ae ilə bitənlər gələcək zamanda və ya indiki zamanda nəyə çevrilir? ı, I, i, u, ü-yə. İndi bunun tələffüsü olacaq. Bax, belə olar sizcə? Anlayar olar, yoxsa amyar olar? Təbii ki, qaydamıza uyğun olaraq amlayar. Yəni deyəndə anlayar olur da anlıyar yox. Belə. İndi gəlin tapşırığıımıza baxaq. Görək nə deyir tapşırığımızda. Bizdən soruşur ki, səhv yazılmış feilləri düzgün yazılmış cümləyə köçürün. Uşaq şirin şirin əsniyir. Uşaq əsliyir tələffüz formasıdır. Amma əsnəyir yazılış formasıdır. Sonra ə, qarışqı öz ağr özündən ağır yük daşıyır. Daşıyır, elə daşıyırdı da, yəni öz yuvasa daşıyır da. E, Bilirsiz necədir uşaqlar, burada sizin e, necə çaşdırır. E, sözün kökü nədir? E, daşıdır da, düzdür? Bax, daşı, yırdə indiki zamandır. Bax, mütləq buna fikir verin. Daşı, yır. Sözün kökü daşı, yırdə indiki zamandır. İndi sizə deyir ki, bu ı olmalı idi güya. Axı bizim deyir ki, qaydamızda sonu a ilə bitsin, bir də ə ilə bitsin axı bunun sonu ilə bitir. Ona görə elə daşıyır olur. Aydan demə. Bu düzgündür. Sonra nənə-nəvələrə nağıl söyləyir yox olur nə? söyləyir. Şagirdlər otağı gülsə ilə bəzəyirdilər yox bəzəyirdilər. Dərslər səhər saat 8-də başlayır yox nə olur? Başlayır. Başlayır. Belə. Sonra uşaqlar deyir ki 3-cü şəxsin cəmində, işləndikdə ır indiki zaman şəkilçisinin və ar gələcək zaman şəkilçisində ə, deməli samiti l ilə əvəz olunur. İndi nə demək istədi bu? Tələffüz formasında. Bax qaçırlar tərəfiz forması e, deməli necə olur? qaçıllar Və fikir verin, qaçırlar, qaçıllar. Və ya hələ baxarlar, baxıllar. Bu nə zaman olur? Qeyd edin, yalnız üçüncü şəxsin cəmində. Üçüncü şəxsin cəmində, ikinci şəxsin cəmində. Deməli, e, ır Bir də ardadaki e, deməli zaman şəkilçinin samitin l ilə əvəz olunur. Məsələn bax deyir ki, yazılış tələffüzü fərqlənən feilləri seçin. Altı buca, ə, bulaq içərlər. Nə olur? Altı bulaq içəllər, üstü zəmi biçəllər. Türk ki, əvvəllinə bir dənə onlar artıra bilirik. Fikir verin, onlar altı bulaq içərlər, onlar üstü izləni, deməli, biçərlər. Fikir verin, mən nə dedim? Dədim ki, üçüncü şəxsin cəmində, üçüncü şəxsin cəmində l kimi əvəz olunurdu. Sonra cücəni payızda sayarlar, cücəni payızda sayallar. A, aşığı ustadan deməli, ustadına görə tanıyırlar ə aşığı usudlarına görə tanıyırlar. Ə dağdan düzə baxırlar, düzdə ə, bitib taxılırlar bu heç. Taxılımız tel teldir, qoy çatlasın, paxıllar. Burda fərqlənmir zaten. Deməli bizdə bax fikir verim, deyirsə ki, paxıllar. Burda da l fərqlənib, necə olur? Burda paxıl paxıllar isimdir. Bizə deyir nəyi soruşur uşaqlar? Aşağıdakı nümunədən yazılışı ilə deyilişi fərqlənən nəyi fərqlənən feillərin, hə, hani feili seçin. Burada paxıllardı, sonra taxıllardı, bu isimdir, sifətdir, əyəb isimdir. Amma baxırdlar feildir. Tanı, baxırların tələffüzü necə olar? Baxıllar, tanıyırlar, sayar ə, sayallar, içəllər, et, ə, altı bucaq, yəni içəllər, bir də üstü zəmi biçəllər. Çünki bizim qaydamız bax bu idi. 3-cü şəxsin cəmində ırla ardanlı olur. Belə. Bitmədi burada. Deməli sonuncu uşaq var. Bizdə nə qaydamız var? Deyir ki, 2-ci şəxsin cəmində feillərin yazılışı ilə, ilə tələffüzü eylənir. Təbii ki, görürsünüz, görürsüz, qayıtdınız qayt, də spaf kirverin, qaytdınız. İndi bunun tələffüsü qaytdız olur. Da qaytdınız ayrıdan olmur. Məsələn oxuyacaqsınız, bu superdir. Məsələn oxuyacaqsınız, olacaq nə? Oxuyacaqsınız. Oxuyacaqsınız. Çünki biz demişdik ki Q-dan sonra samit gəlirsə, olur nə? X. Bax burda Q-dan sonra nə gəlib? S samiti gəlib. İndi uşaqlar, tapşırığımıza baxaq. Deyir ki, tələffüzü tələffüz formasında olan feilləri orfoqrafik normaya uyğun yazın. Deməli, görəsən, ə, deməli, hə. Görəsən çağırsaq onlar tədbirə gələrlə. Bax, görəsən Yorasa feldir. Bizdə fel hansıdır? Çağırsaq olur nə? Çağırsaq gələnlərdə nə olur? Gələrlər. Bu belə. İkinci, bunu heç vaxt unut unutmayacaqsınız. Olacaq nə? Unutmayacaqsınız. Aydındır? Unutmayacaqsınız. Orda o yazan bilirəm unutmayacaqsınız. Sonra, eee siz bu tapşırığa yaxşı hazırlaşmamısınız. Yox? Ha, zırlaşmamısınız. <coughs> hazırlaşmamısınız. Sonra tapmayacaqsınız. Yox? Nə olur uşaqlar? Bunu silək burdan. Tapmayacaqsınız. Yox? tapmayacaqsınız. Va fikirlərin, bunu düzgün yazın. Tapmayacaqsınız. Çünki biz demişdik axı, tapmayacaqsınız olar tapmayacaqsınız. Va məsələn, qaytdınız, qaytdız. Məsələn, görürsünüz, görürsüz. Gördüz burada ə, düşdü də, görürsüz olurdu. İndi də burada eyni şeydir. Sonra hərbi qulluqçu harada? Hə, Hərim, hə, hərbi qulluğa harada? keçirəcəksiniz. Nə olacaq? keçirəcəksiniz. Düzgün yazın. keçirəcəksiniz. Neçə vaxtdır həyəti təmizləmirsiniz? Yox. təmizləmirsiniz. Düzgün yerə deyirəm, yazın. Yazılışı təmizləmirsiniz yox, təmizləmirsiniz. Bu formada olacaq. Çünki biz dedik ki, görürsünüz də görür, süz olur. Şəkildə düşürdə. Burda da hərsin o formatda. Yazırıq gedirik. Belə uşaqlar biraz uzun oldu, amma qaydamız e, çox böyük qayda idi, ona görə. Çalışdım ki, sizə kömək olum. Bir dəqiqədir artıq e, bir dərsin üzərində qalmışdıq, amma yenə də bir xeyir oldusa, nə xoş mənə. Belə dəyərli dostlar, növbəti mətnimiz Qoca Aşbas və artıq sizə dediyim kimi biçəyə fehlən fərnan şəklin keçirdik. Xəbəri keçdik, sonra keçəcəyi əmr şəklin. Sonra keçəcəyik əmr keçdik, arzu, vacib bu formada hər birin keçəcək. Özünüzdən mütəqaid olun, hələlik növbəti videoda görüşərik.